Kim minir qazağın dilbazatını, o alır toyların şalxalatını. Bu misralar təsadüfən yazılmayıb. İstər idmanda, istərsə minikdə, yükdə və yüngül qoşquda istifadə olunan məşhur dilbazatları üçün indi müasir tələblərə cavab verən kompleks inşa edilib. Azərbaycanın ən qədim at cinslərindən olan dilbaz atları indi xüsusi qayğı və müasir tələblərə cavab verən yeni kompleksdə bəslənir. 15 hektar ərazisi olan kompleksdə atlar üçün hər cür şərait yaradılıb. Hazırda təsərrüfatda 149 baş at var. Dilbaz atçılıq təsərrüfatının rəhbəri Səlimxan Gülalıyev deyir ki, atların baş sayı və inkişaf etdirilməsi həmişə diqqət mərkəzində olub. Hazırda 28 baş madyanımız var. Onlardan yüksək səviyyədə bal almaq planlaşdırmışıq. Və inanıram ki, 1-2 ildə yüksək nəticə göstərəcəyik. 44 günlük vətən müharibəsi nəticəsində Şuşanın alınması ilə əlaqədar olaraq bəlkə də yaxın günlərdə, may ayında Şuşada Qarabağ atından dilbaz atının yarışını keçirdi. Dilbaz atları təcrübəli atçılar tərəfindən xüsusi təyin edilən qrafiklə bəslənir. At üstü çövkən milli oyunlarında iştirak üçün komanda da formalaşdırılıb. Yaxın günlərdə bizim milli çövkən oyunlarımız başlayacaq. Ciddi hazırlıq ona görə gedir. 5 nəfər ortada komanda oyuncu olur və 1 nəfər əlavə oyuncu olur. Atlar gərək öz balaca vaxtından öz əlində yetişdirəsən. Bunu tam hazırlamaq üçün çox çalışmaq lazımdır. Dilbaz atları 1738-ci ildən başlayaraq bugünə qədər seleksiya nəticəsində təkmilləşdirilib, cins halına salınıb. Atlar dünyanın müxtəlif sərgilərində nümayiş olunub və yüksək mükafatlara layiq görülüb. Şuşamı ilə əlaqədar təsərrüfat gücləndirilmiş iş rejimində işləyir. Belə ki, 28 başına maydana xüsusi qayğı göstərilir. Və biz bunlardan bal almaq üçün bunları arpa yarması, qarğdalı yarması və kəpəklə təmin edirik ki, biraz yem rasiyonu zəngin olsun. Və bunlardan bir gözəl daçalar gözləyirik. Yeni yaradılmış mərkəzdə atların təlimi və məşqi üçün xüsusi quraşdırılmış qurğulardan da istifadə olunur. Qeyd edək ki, dünyada olan 260 at cinsindən ölkəmizdə yalnız ikisi mövcuddur. Bunlar da məşhur Qarabağ və Dilbaz at cinsləridir. Səadət Ayazqızı, Anar Sərvaz, Mahmud Rövşənoğlu, ATV Xəbər, Axtafa.